Salamu aleykum. Bir hal-hazırda inşallah Laçın torpağında yok. Laçın dəhlizi düz ayağımızın altındadır. Postumuzu da çək. Laçın dəhlizi ayağımızın altındadır. Şükür Allah'a ki, bu Laçın dəhlizinin en yüksəkli zirvəsidir. Hal-hazırda olduğumuz yer. Laçın dəhlizinin en yüksək zirvəsidir. Bunu 6 əsker bir komandirimiz olmaq şərtinə bu zirvəni bütün vasitəsini inşallah aldıq. Qurban olum Allah'a şükür Allah'ın köməli ilə. Biz yox, Allah dəstək oldu. Kömək oldu, biz aldıq. Laçın dəhlizinə buradan nəzarət edirik. Hal-hazır gördüyünüz yerə mərmilərdir. Bizə opşi baskın elədilər. Erməni buradan bizə 50 metr uzaqdadır. Erməni postlarıdır hər yerdə. Yəni, burada da sağımıza tək, yəni bir dənə dumanlıq da hal-hazırda görsənmir heç yer. Yəni bir dənə biz burada yüksəkliyin tən ortasında ermənin sıxısında qaldıq 6 gün. Nə qədər baskı eləmənə baxmayaraq, biz bu yüksəkliyi qoruyub saxladıq. İtkilərimiz, şəhidlərimiz var. Allah şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Allah yaralarımıza şəfa versin, qalanların can sağlasın. Azərbaycan ordusu bu hücumlarla, bu yüksəkliklərlə bildirdi ki, Qarabağ Azərbaycanındır. Elə deyə şərəfsizlər. Bəli, deyə Qarabağ Azərbaycanındır. Eşq olsun Azərbaycana, Azərbaycan ordusuna. İtləri qovdu. Acqabı cəmaatına öpürəm. Acqabı igidləri ölməyib, ölməyəcək də. Yaşayır. Eşq olsun bığıllara. Və postda olduran qardaşımız Talış Lənkəran uşağıdır. Lənkərandandır. Bizimlə döyüşdə iştirak edənlərdən qardaşımız Əli. Əlidir. Biz bu yəni özü də çək Şirvan uşağıdır. Şirvan uşağıdır qardaşlar. Yəni bu postda iştirak edənlərdəndir. Yüksəklik hələ də bizdədir və bizə xəbər gəldi ki, İlham Əliyev cənab Ali Başkomandan iti qovan kimi qovdu. Biz isə buranı təhvil veririk. İnşallah Qarabağ bizimdir. Biz canımız əfədə olsun Azərbaycan torpağına. Biz fəxr eləyirik ki, Azərbaycan vətəndaşı yox. Bundan sonra da fəxr eləyəcük. Azərbaycan dərin nə qədər yaşayırsa, and olsun bir Allaha ki, Azərbaycanda bütün insanlar fəxr eləsin ki, əsgərləri buradadır. Onları qoruyan əsgərlər var. Canımız bahasına olsa olsun, biz bu torpağı qoruyacaq. Qanımızla aldıq bu yüksəkliyi. Qanımızla saxladıq, ölümümüzü gözə alaraq. Amma şükür ki, biz bu zirvədəyik. Hal-hazırda Laçının yuxarı mənzilli yüksəkliyi, dəhlizi qoruyan yüksəklik bizdədir. Eşq olsun bizə. Qarabağ, Azərbaycan!